Səbai rayon məhkəməsində Neftçala rayon icra hakimiyyətinin sabiq başçısı İsmail Vəliyev və digər vəzifəli şəxslərin barəsində seçilmiş qətimkan tədbirlərinin müddətinin uzadılması ilə bağlı istintaq orqanının təqdimatına baxılıb. Təqdimata hakim Mədinə Bağırovanın sədrliyi ilə rəhbərlik edilib. Qərara əsasən təqdimat təmin edilib və İsmail Vəliyev barəsində seçilmiş həbs qətimkan tədbiri daha 3 ay uzadılıb. Həmçinin digər vəzifəli şəxslər barəsində seçilmiş qətimkan tədbirlərinin müddətinin artırılması barədə təqdimat təmin edilib.